Başka hansı məşğuliyyət və yaxud da hansı hallarda qadınlarda bu yaranır? Yenə deyirəm, birinci irsidir. Yəni irs olmalıdır. Birinci irsidir. Başqası birinci irsidir. Amma sonraki dövrlərdə də indi o faktor məsələn piyləmə özüdür, hamiləlik. Deməli ən çox bu varikoz ən çox irsidir. Bəli. Mən deyərəm ki, xəstəlik məsələn hamısı irsidir. Yəni hamısı da çox irsidir, bəli. Yəni elə xəstə var ki, məsələn atasından, babasından mədə xərçəng olub, görürsüz ki, ona təsir edir. Cavanda mı təsir edir, amma başqa heç bir ürək xəstəliyi yoxdur. Ya da elə var ki, məsələn, bel yırtığı var, bel diski yırtığı var atasında. Görürsən, oğlandır, tələbədir, birinci kurs tələbəsidir, amma o həmin problem oğlanda əmələ gəlibdir. Yəni, irsi böyük rol oynayır. Eləcə də damar xəstəlidir. Elə bəli, ürək damar xəstəlidir, bəli.